Azərbaycan Respublikasının prezidenti Cənab İlham Əliyev deyib, biz maddi dəyərlərimizi, iqtisadi potensialımızı insan kapitalına çevirməliyik etibarlı və sağlam insan kapitalını isə ölkənin təhsil sistemi formalaşdırır. Ölkəmizdə və onun Naxçıvan Muxtar Respublikasında təhsilin inkişafı əsas prioritet istiqamət kimi müəyyənləşdirilib. Bugün çiçəklənmə dövrünü yaşayan Muxtar Respublikanın təkcə son bir neçə ildəki təhsil uğurlarından bəhs etmək kifayətdir ki, bu sahədə nail olunan inkişaf və tərəqqini tam dolğunluğu ilə diqqətə çatdıraq elə geridə qoyduğumuz 2018-ci ilə bu baxımdan uğurlu illərdən olub. Müasir məktəb binalarının tikilməsi, xüsusilə ucqar kəndlərdə müasir tədris ocaqlarının istifadəyə verilməsi, etibarlı gələcəyimizə hesablanmış mühüm islahatlardan da mövzunu əməkdaşımız Hafizə Əliyeva davam etdirəcək. Naxçıvan Muxtar Respublikasının 95 illik tarixinə son 24 il qızıl hərflərlə yazılıb. Bu inkişafın içərisində isə təhsil sahəsi xüsusiyyət tutub. Təhsil sahəsi xalqımızın bugünü, millətimizin, dövlətimizin gələcəyi üçün ən vacib bir sahədir. Ümummilli lider Heydər Əliyevin bu müdrik kəlamı hər il inşa olunan təhsil ocaqlarında mütərəqqi tədris metodları və yeni texnologiyaların tətbiq edilməsində öz əksini tapıb. Elə 2018-ci ildə də təhsil quruculuğu istiqamətində işlər davam etdirilib, yeni məktəb binaları istifadəyə verilib. 2018-ci ildə Muxtar Respublikamızə 8 təhsil müəssisəsi tikilmişdir ki, burada 2114 şagird təhsilini davam elətdirir. Bundan əlavə olaraq Ordubad rayon təhsil şöbəsi üçün bina tikilib istifadəyə verilmişdir. Muxtar Respublikamızə təhsil müəssisələrinin maddi texniki bazası gücləndirilmişdir. Belə ki, ümumi təhsil məktəblərimizdə 600-dən artıq elektron lövhə, 5500-dən artıq kompüter quraşdırılmışdır ki, bu da şagirdlərimizin internet şəbəkəsindən normal istifadə eləməsi üçün vacib şərtlərdən biridir. Bugün bizim ümumi təhsil məktəblərimizin kitabxanalarında 3 milyondan artıq dərslik, 600 mindən artıq bədi ədəbiyyat verilmiş, kitabxanalarımız elektron dərslik resursları ilə zənginləşdirilmişdir. Yaradılan müasir tədris şəraiti, gənc və peşəkar kadrlarla təminat ümumi təhsil məktəblərinin uğurlarını ildən ilə artırır. Diyarımızda yaxşı təhsil ənənəsi olan belə məktəblərimizdən biri də Naxçıvan şəhərinin Qaraxanbəyli kəndindəki 6 nömrəli tam orta məktəbdir. Təhsil ocağı üçün ötən il ən müasir tələblərə cavab verən bina tikilib istifadəyə verilib. Əyani tədris vəsaitləri və elektron avadanlıqlarla təchiz edilib. 480 yerlik məktəbdə hazırda 300-dən artıq şagird təhsil alır və onların təlim tərbiyəsi ilə 50 müəllim məşğul olur. Ötən tədris ilində ali məktəblərə qəbul imtahanlarında yaxşı nəticə göstərən məktəbdə yaradılan şərait müəllimlər üçün yaxşı iş və şagirdlər üçün isə gözəl tədris imkanları təqdim edir. Bizim dövrümüzdə kəndimizdə bir məktəb var idi. Çox basit bir formada idi. Uyğunlaşdırılmış binada yerləşdirilmişdi. Bu da istər-istəməz hansı dərs keyfiyyətindən danışmağa səbəb ola bilərdi. Amma bugün müqayisə eləyəndə baxırıq ki, çox gözəl şərait var. Hər cür şərait yaradılıb, istər müəllim üçün, istər şagird üçün belə bir şəraitdə dərs demək də, dərs almaq da hamımız üçün fərəhdir, fərəh seçicidir biz. 2018-ci ildə məktəbimizin məzunlarından 12 nəfəri ali təhsil müəssisələrinə sənəd vermiş, onlardan 9-u ali təhsil müəssisəsinə qəbul olmuşdur. Şagirdlərimizdən İbrahimov İbrahim 600-dən yuxarı, Məmmədov Cabbar isə 500-dən yuxarı bal toplamışdır. Belə bir məktəbimizdə yeni bir şəraitin, belə bir gözəl şəraitin yaradılması əlbəttə ki, biz müəllimlərin də, şagirdlərin də qarşısına böyük məsuliyyət qoyur və bizim uğurlarımızın artmasına səbəb olur. Məktəbimizdə biz şagirdlərin yaxşı təhsil alması üçün hər cür şərait yaradılıb. Məktəbimizdə kimya, biologiya, fizika və hərbi kabinələri, şahmat otaqları, elektron lövhəli siniflər və kompüter otaqları ilə təchiz olunmuşuq. Şanslıyıq ki, bu cür gözəl məktəbdə təhsil alırıq. 2018-ci ilin quruculuq ərməğanları bununla yekunlaşmır. Ötən il istifadəyə verilən Şərir rayonunun 522 şagird yerlik İbadulla, 208 şagird yerlik Ərəb Yengicə, 234 şagird yerlik Kösəcan, Babəş rayonunun 154 şagird yerlik Aşağı Buzqov, 66 şagird yerlik Yuxarı Buzqov, Culfa rayonunda 234 şagird yerlik Dizə, 216 şagird yerlik Qazancı kənd tam orta məktəblərində hər tərəfli təhsil şəraiti yaradılıb. Əlbəttə, inşa olunan hər bir tədris ləvazimatı ilə təchiz olunan məktəb binaları tədrisin müasir tələblər səviyyəsində təşkili üçün yaradılan hər tərəfli şərait, gələcəyimizin etibarlı təminatı üçün atılan mühüm addımlardır. Əgər
ali məktəblərə qəbulda 1996-cı ildə məzunların sayı 400 bin nəfər idisə, bugün bu rəqəm 1542 nəfərdir. 500-700 intervalda bal toplayanlar 5 nəfər idisə, bugün bu rəqəm 331 nəfərə qalxmışdır. Fərqlənmə atestat alanların sayı, əgər o illərdə 185-100 arasında idisə, bugün bu rəqəm 151-dir. 2018-də bu rəqəm 150-yə çatmışdır. Qızıl medal alanların sayı 2011-ci ildən ölkə prezidentinin sərəncamı ilə qızıl medalların tətbiqi başlamışdır. Əgər 2015-ci ildən bugünə qədər Muxtar Respublikamızda 11-ci sınıf bitirən məzunlardan 112 nəfər qızıl və gümüş medallara layiq görülmüşdür. Fərqlənmə atestatları alanların sayı 3482 nəfərdir. Muxtar Respublikada 2002-ci ildə ilk dəfə əgər bir nəfər prezident təqaüdünə layiq görülmüşdürsə, 2018-ci ildə bu rəqəm 6 olmuşdur və bugünə qədər Muxtar Respublikadan ali məktəbə qəbul olan məzunlarından 77 nəfəri prezident təqaüdünə layiq görülmüşdür. Orta ixtisas təhsil müəssisələrinə əgər 2006-cı ildə 147 nəfər qəbul olunmuşsa, bu tədris ilində, yəni 2018-ci ilin yekunlarında bu rəqəm 615 nəfərə çatmışdır. Yəni bunları deməkdə bu rəqəmləri sadalamaqdan məqsədim olur ki, Muxtar Respublikada təhsil günü-gündən inkişaf edir. Qədim Şərq müdriklərinin belə bir kəlamı var. İnkişafa gedən yol təhsildən keçir. Bunu bugün Muxtar Respublikanın 200-dən artıq təhsil ocağında yaradılan şərait, gənclərin savadlı, geniş dünya görüşlü və vətənpərvər ruhda böyüməsi üçün mütərəqqi və milli əsaslara dayanan təhsil metodlarının tətbiqi təsdiq edir. Bununla yanaşı artıq müəllimlərin müsabiqə yolu ilə işə qəbulunun tətbiqi təhsildə keyfiyyət amilinin daha da yüksəldilməsinə zəmanət verir. 2018-ci ildə Naxçıvan Muxtar Respublikasında pedagoji kadrların tərkibinin də yenilənməsi işi davamlı olaraq aparılmışdır. Belə ki, müsabiqə yolu ilə Naxçıvan Muxtar Respublikası Ali Məclis sədri yanında dövlət qulluğu məsələlərində komissiyada 119 müəllimimiz imtihandan keçmişdir. 13 psixoloqumuz, 7 uşaq bildiyi rəhbəri, 1 kitabxana müdürü, 1 tərbiyyəçi, 7 laborant, işlə təmin olunmuşdur. Sadəcə rayon mərkəzindən uzaq məsafədə işləyən 81 müəllimi səbəstləndirici tədbirlərdən faydalanmaqdadır. Bir sözlə, bugün Naxçıvan həm də yaxşı təhsil ənənələri ilə seçilir. Bunun nəticəsidir ki, qəbul imtahanlarında müvəffəqiyyət qazanan gənclər seçim edərkən daha çox Muxtar Respublikanın ali məktəblərinə üstünlük verir, təhsillərini bu diyarda davam etdirməyə qarşıya məqsəd qoyurlar. Muxtar Respublikanın təkcə ümumi təhsil məktəblərində deyil, ali məktəblərində də bildiyimiz kimi çox gözəl infrastruktur var. İstər kadr təminatı, istər universitetlərimizin maddi texniki bazası kifayət qədər gücləndirilmişdir. Və bunun nəticəsində sizə bildirmək istərdim ki, bu il ali məktəbə qəbul olunan 1542 şagirdimizin 70%-dən çoxu Muxtar Respublikamızda fəaliyyət göstərən ali məktəblərdə seçim etmişlər. Naxçıvan Muxtar Respublikası Ali Məclisinin sədri demişdi. Müasir dünyanın reallıqları onu göstərir ki, müstəqillik və sabitlik şəraitində yaşamaq, təhsil almaq heç də hər kəsə nəsib olmur. Hər bir gənc bugünkü müstəqilliyimizin, sabitliyimizin və inkişafımızın qədrini bilməli, ulu öndərimizin əsəri olan qüdrətli Azərbaycanın əsl vətəndaşına çevrilməlidir. Siz bugün nə qədər yaxşı oxusanız, elmlərə və biliklərə nə qədər dərindən yiyələnsəniz, müstəqil Azərbaycanın gələcəyi də bir o qədər parlaq və işıqlı olacaqdır. Hər il Naxçıvan Muxtar Respublikası Ali Məclisi sədrinin yüksək bal toplayan məzunlarla ənənəyə çevrilən görüşü, diyarımızda təhsilə göstərilən yüksək qayğı kimi gəncləri gələcəkdə böyük uğurlar qazanmağa ruhlandırır. Təhsilin inkişafı istiqamətində aparılan həyata keçirilən tədbirlər Muxtar Respublika məzunlarının buraxılış imtahanında yüksək nəticələr əldə etmələrinə şərait yaratmışdır. 2017-2018-ci tədris ilində keçirilən buraxılış imtahanlarında 9-cu siniflər üzrə 3361, 11-ci siniflər üzrə 2800 şagird iştirak etmişdir. 9-cu sinif məzunlarına, yəni ümumi orta təhsil bazası üzrə imtahan verən məzunların 98.7% müvəffəq qiymətlər alıb ümumi orta təhsil bazasını bitirmişlər. 11-ci sinifi bitirən məzunlarımız isə 92%-dən yuxarısı tam orta təhsil bazasını müvəffəqiyyətlə başa vurmuşdular. Tam orta təhsil bazası üzrə ali məktəb bitirən
məzunlarımız Dövlət İmtihan Mərkəzinin xətti ilə ali məktəblərə sənəd vermişlər. İmtihan nəticələrinin yekununa görə 1542 nəfər bu tədris ilində ali məktəblərə qəbul olmuşdur ki, onlardan da 331 nəfəri yüksək bal toplayaraq, yəni 500-700 intervalında bal toplamışdılar. Bugün davamlı olaraq təhsil sahəsində həyata keçirilən islahatlar bir daha əmin olmağa əsas verir ki, təhsilimiz daha da inkişaf edib ölkənin işıqlı gələcəyinə xidmət edəcəkdir.